Daşınmaz əmlak bazarında bəzi sənədləşmə işlərində qaydalar sadələşdirilir. Belə ki, mənzilləri üçün sənəd alan şəxslər bir çox qurumlarda müxtəlif qaydaları təsdiqləyən sənədlər almalı idilər. Artıq bu prosedurlar elektron qaydada həyata keçiriləcək. Orxan Mahmudoğlu mövzunu araşdırıb. Azərbaycanda daşınmaz əmlakın təkrar qeydiyyatında yeni onlayn xidmət vətəndaşların ixtiyarına verilib. Əmlak məsələləri Dövlət Komitəsindən verilən məlumata görə, bundan sonra notariat kontorlarında daşınmaz əmlakın alqı-satqısı, vərəsəlik, bağışlama və s. əməliyyatlar zamanı bağlanan müqavilə notariusdan birbaşa daşınmaz əmlakın dövlət reyestr xidmətinə göndəriləcək və əmlak öz yeni sahibinin adına qeydiyyatdan keçəcək. Nəticədə alqı-satqıdan sonra vətəndaşların müqaviləni daşınmaz əmlakın dövlət reyestr xidmətinə aparmasına ehtiyac qalmayacaq. Vətəndaş daşınmaz əmlakın dövlət reyestr xidmətinə cəmi bir dəfə çıxarış götürmək üçün gedəcək. Biz əvvəllər tutaq ki, təkrar bazarın qeydiyyatında 4 prosedur var idisə, artıq biz ikisini ixtisara salırıq, yalnız 2 prosedur qalır. Bütün prosedurlar daxildə bizim strukturların arasında daxildə proseslər həyata keçiriləcəkdir. Vətəndaş bir pəncərə sistemi vasitəsilə yalnız reyestr ərazilərimizi tanıyacaq, ora müraciət edəcək, oradan da hazır sənədlərini əldə edəcəklər. Qurum rəsmisinin sözlərinə görə xidmətin tətbiqində əsas məqsəd daşınmaz əmlak məsələlərini asanlaşdırmaq, qeydiyyat üçün lazım olan prosedurları minimuma endirmək, vaxt itkisini və əlavə müraciəti aradan qaldırmaqdır. Elə ekspertlər də atılan bu addımı müsbət qarşılayır. Düzü bu təqdir olunması bir məsələdir. Həm daşınmaz əmlakın qeydiyyatının sadələşdirilməsi baxımından, həm məmur vətəndaş münasibətlərinin maksimum dərəcədə azaldılması baxımından, eyni zamanda təbii ki, qeydiyyat sistemində şəffaflığın artırılması baxımından da kifayət qədər ciddi əhəmiyyətli bir məsələdir. Və hesab edirik ki, bu qeydiyyat sistemində, təkrar qeydiyyat sistemində ciddi bir dönüş yarada biləcək. Əmlak məsələləri Dövlət Komitəsinə verilən məlumata görə son illər bu sahədə aparılan islahatlar, xüsusilə də elektron və onlayn xidmətlərin geniş tətbiqi nəticəsində Azərbaycanda daşınmaz əmlakın qeydiyyatı prosesi dəfələrlə sürətlənib. Belə ki, 2014-cü ildən Forma 1 araçlarını 149 mini onlayn formada həyata keçirilib ki, bu da həmin vətəndaşların 2 dəfə az gəlib getməsini təmin edib. Mütəxəssislər daşınmaz əmlakın təkrar qeydiyyatında yeni onlayn xidmətin göstərilməsini sənədləşmə işində atılan mühüm addımlardan biri olduğunu hesab edir.